son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Rusya Prezidenti Vladimir Putin, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə və Ermənistanın Başnaziri Nikol Paşinyanla Dağlıq Qarabağ üzrə sazişin reallaşdırılması aspektini müzakirə edib. Publikas xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Putin telefon danışığı zamanı ateşkəsə əməl edilməsinə və vəziyyətin sabitləşməsinə görə məmnunluğunu bildirib. Vladimir Putin İlham Əliyevlə söhbətində üçtərəfli bəyannaməyə uyğun olaraq Azərbaycan Respublikasına qaytarılmış bölgələrdə Xristiyan kilsələrinin və monastırlarının olduğunu diqqət çəkib. Bu ziyarətgahların təhlükəsizliyinin və normal kilsə fəaliyyətinin təmin edilməsinin vacibliyini vurğulanıb. Azərbaycan Prezidenti bununla bağlı məsələnin anlayışla qəbul etdiyini və Azərbaycan tərəfinin məhz bu zəminində hərəkət edəcəyini qeyd edib. Ermənistanın başnaziri Nikol Paşinyana qarşı sui-qəsdin qarşısı alınıb. Axaras xəbər verir ki, bu barədə Ermənistan Təhlükəsizlik Xidməti məlumat yayıb. Məlumata əsasən, Qarabağda könüllü dəstənin komandirlərindən olan Aşot Minasyan döyüş əməliyyatı zonasında xeyli sayda silah gətirib. Hökumət əleyhinə partiyalarla əlbirli olaraq Minasyan Nikol Paşinyanı öldürməyə hazırlaşıb. Məqsəd hakimiyyətin qəsb edilməsi olub. Qeyd olunub ki, Aşot Minasyan Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Arturun Avenisyan və keçmiş deputat Vaqran Bagdasaryan saxlanılıb. On noyabr anlaşmasından sonra Rusiya ilə bərabər Türkiyənin də sülh məramları bölgəyə gələcək. Kommersant nəşri məsələnin aktuallığını nəzərə alıb, bununla bağlı Türkiyəli ekspertlərin və mütəxəssislərin fikirlərini öyrənib. Konkreta səsləndirilən fikirlərin daxili auditoriya üçün maraqlı olduğunu nəzərə alıb, onları oxçularla təqdim edir. Ankara qonaq kimi yox, tam hüquqlu müşahidçi kimi öz varlığını israr edəcək. DSETA Dövlət Mərkəzinin Avropa Araşdırmalar Proqramının direktoru Enes Bayraklı fikirlərini bölüşüb. O deyib ki, Rusiya bölgədə daha çox Ermənistanın dostu kimi özünü göstərməyə çalışacaq. Bu zaman Türkiyədə Azərbaycanın yanında durduğunu sübut edəcək. Bu minimumla Türkiyə Cənubi Qafqazda möhkəmlənəcək. Ankara'daki Orta Şərq Strateji Araşdırmalar Mərkəzinin tədqiqatçısı Aytun Orhan isə deyib ki, Rusiya Türkiyənin rolunu məhdudlaşdırmaq üçün hər cür səy göstərəcək. Lakin Türkiyədə boş dayanmayacaq. Türkiyə orada davamlı şəkildə təmsil olunmasa, münaqişənin siyasi əlinə nail olmaq daha çətin olacaq. Türkiyənin Suriyada sınaqdan keçirilmiş orta patrul formatı Rusiya üçün də cəlbedicidir. Çünki Rusiyanın bölgəyə nəzarət edəcək kifayət qədər pilotsuz təyyarəsi yoxdur. Ermənistanın Müdafiə Nazirliyinin keçmiş nümayəndəsi Arturun Avanisyan ermənilərin gələcək haqqında düşünməyə və daha çox uşaq sahibi olmağa çağırıb. Konkretaz erməni mediasının istinadən xəbər verir ki, o özünün Facebook statusunda belə bir fikirlərlə çıxış edib. Onun sözlərinə görə, ermənilər məğlubiyyətdən yaxa qurtarmaq üçün ailələrdə çoxlu uşaqlar doğulmalıdır. Heç nəyə baxmayaraq, yaşamaq lazımdır. Gələcək planlarım haqqında çox danışacağım. Amma hələlik qeyd edim ki, 5-ci və 6-cı övladım olacağını düşünürəm. Erməni uşaqları çox olmalıdır, hazırlaşıb qələbə qazanmaq üçün deyə Ovanisyan Facebook səhifəsində yazın. Almanya'nın Diabil qəzetində minlərlə erməni Qarabağ razılaşmasını etiraz edir, səhlövbəli məqalə dərc olunub. Axaras xəbər verir ki, məqalədə İravanda və Ermənistanın digər şəhərlərində baş nazir Nikol Paşinyanla bağlı narazılıqlar artdığı bildirilir. Qeyd olunur ki, minlərlə erməni Qarabağda müharibənin dayandırılması ilə əlaqədar imzalanan birgə bəyanata etiraz etmək üçün küçələrə çıxıblar. Nümayişçilər Nikol istefa verir, sən satqınsan şüarları səsləndiriblər. Müxalifət partiyaları və etirazçılar Nikol Paşinyanın istefasını tələb ediblər. Onlarla etirazçı, o cümlədən deputatlar da həbs olunub. Nikol Paşinyan rəqiblərinin qisasından qorxur. Məqalədə həmçinin üçtərəfli bəyanatın detalları da təqdim olunur. Bəzi kütləvi informasiya vasitələrində
Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı fövqəladə və səlahiyyətli səfirində geri çağırılması ilə bağlı yayılan məlumatlar həqiqət əks etdirmir. Redaktoras xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında bildirilir. Xatırladaq ki, Azərbaycan Respublikasının xarici ölkələrdəki diplomatik nümayəndələrinin təyin edilməsi və geri çağırılması dövlət başçısının səlahiyyətlərinə daxildir. Bu xüsusda yayılan bütün məlumatlar yalnız rəsmi mənbələrə əsaslanmalıdır, deyə bəyanatda bildirilir. Keçmiş qondarma Dağlıq Qarabağın separatçı terrorçu başçısı Araq Arturyan etiraf dolu açıqlama verib. Axaraz erməni mediasının istinadən xəbər verir ki, Araq aşağıdakıları bildirib. Torpaqları kim satdı? Biz xalq olaraq bunu bir yerdə etdik. 18-20 yaşlı uşaqlarımızı satdıq. Biz bir yerdə satdıq. Arturyan bildirib ki, biz saxta çəkilişlər paylaşaraq xalqı aldadırdıq. Nəticədə mühasirəyə düşmək təhlükəmiz yarandı. Ona görə də müqaviləyə imza atmalı olduq. Azərbaycanın Qarabağ bölgəsini tərk etmiş ermənilərə müraciət edən Araq Arturyan bir deyib ki, onlar İrəvanda keçirilən etiraz aksiyalarına qoşulmasınlar, siyasi intriqalara qoşulmayın. O vurğulayıb ki, ermənilərə müharibədə qələbə çalmaq üçün 80-100 min nəfər döyüşçü lazım imiş, ancaq onlar bu qədər döyüşçü toplaya bilməyiblər. Dünya şöhrətli fotoqraf Reza Diqati ermənilər işğal etdikləri əraziləri dağıntıya məruz qoyduqlarını əks etdirən foto yayımlayıb. Baku Dablis Oğaz'a istinadən xəbər verir ki, fotoqraf sosial media hesabında Ermənistanın işğal etdiyi ərazilərdə təbiətə zərər vurduqlarını izləyiciləri ilə paylaşır. Təbiət günahsız bir qurbandır. Biz insanlar ətraf mühitə bağlıyıq. Təbiətlə birgə yaşamaq bizim həyatda qalmağımız üçün bir əsasdır. Bu ağaclar erməni işğalı nəticəsində kəsilib. Mən həmişə ətraf mühitin vəkili olacağam deyə Reza Diqati çəkdiyi fotoyu təsvir edib. Kəlbəcəri tərk edən ermənilər ölüləri qəbirdən çıxararaq özləri ilə aparıblar. Konkretas xəbər verir ki, bununla bağlı sosial şəbəkələrdə fotolar yayılıb. Hazırda ermənilərin Kəlbəcərdən köçü yekunlaşmaq üzrədir. Onlar daşına bilən əşyaları aparır, evləri və mülki obyektləri meşələri yandıraraq Kəlbəcərdən çıxırlar. Qeyd edək ki, üç tərəfli bəyanata əsasən, bugün Kəlbəcər rayonu Azərbaycana qaytarılacaq.